Leonardo ürəyin istəyir, orada da əyləşin. Hardis ürəyin istəyir, orada da əyləşin. Hoş gəlmişsiniz, səfa gətirmişsiniz. Mikrofon var. Çox sağ olun, Yusuf Bey. Mikrofon orada yenə də var. Xoş gördük Yusuf müəllim. İlk öncə ekran qarşısında biz izləyən tamaşaçılarımızı və qonaqlarımızı ustadım Ziyəddin müəllim də salamlayıram. Xoş gördük bir. Ziyəddin bəy sizin ustadınızdır. Zabit müəllim. Zabit müəllim. Zabit bəy sizin ustadınız. Nə yaxşı. Yəni qırılsın. Yəni bu dəqiqə bu səslər yəni öncə ümumiyyət belə deyək də xanımdələr danışır çox bəndə danışırlar amma artıq ifalar başlandı. Artıq burada böyük bir ifa eşidəcəyik. Bu dəqiqə isə gəlin belə yaz tamaşaçılar. Gəl ifalara yer verək. Və gəlin Nisbət xanımı dəvət edək, onun ifasını mahnı eşidək. Ondan sonra Zabitə xanım da oxuyacaq və digər müğənnilərimiz də bir-birinə dalınca öz ifalarını davam edəcəklər. Yenə də tar kaman müşayiət edir. Orada hər şey yerindədir, narahat olmayın. Hər şey qayət yerində, hazırda isə Nisbət Sadrayevadan bir mahnı eşidəcəyiz tamaşaçılar. Gəlin başlayaq. Thank you.
teşekkür ederim size. Çok sağ olun Nisbet Hanım. Buradan bir şey söyleyeyim ki, yani bu sualı yəqin Nisbet Hanım'a ünvanlayacağım. Nisbet Hanım keçen il keçirilən Muğam müsabiqəsində iştirakçısı ve qalibi olmuşsunuz. İştirakçı yoksa qalibi olmuşsunuz. Birinci yer tutmuşsunuz. Lütfen mikrofonu götürün Nisbet Hanım. Bu barədə yani istərdim məlumat verirsiniz. Bizim yani bu barədə geniş məlumat verildi internet səhifələrində, ama istərdim bu verilişdə de bu barədə məlumat verirsiniz. Bizim tamaşçılar da yeterli qədər məlumatlı olsunlar. Bəli, 2015-ci ildə keçirilən Heydər Əliyev fondunun təşkil etdiyi 5-ci televiziya müğam müsabiqəsində birinci yerin qalibi oldum və əlbəttə ki, mənim ustadlarım Profesör Xalq Artisti Ağaxan Abdullayev və Xalq Artisti Zabit Nəbzadə mənim ustadlarım olub. Hər ikisinin üzərimdə böyük əziyyəti olub. Hər ikisinə öz təşəkkürümü bildirirəm ki, mənə bizə muğamın sirlərini öyrətdi. Nə qədər iştirakçı var idi orada? Yəni bu qədər iştirakçıda sən qalib gəldin. Seçim turlarında 500 iştirakçı olmuşdu. 20 nəfər seçildi. Bölgələrimizdən var idi. Bəli, 20 nəfər seçildi və 20 nəfərin İçərisində də birinci yerin qalibi oldu. Çünki Zabit bəy kimi insanın, yəni sənətdə zərgər dəqiqli yanaşan bir insanın əgər rəğbətini qazanmaq və birinci yeri qazanmaq, Ağaxan Abdullah böyük sənətkarımızdır bizim. Yəni o cür, bu cür sənətkarların dəyər verməsi və onların düzgün yol göstərməsi, bu da böyük bir, yəni böyük bir şansdır sənin üçün. Əlbəttə ki, böyük bir şansdır. Buyurun. Çox sağ olun Yusuf bəy. Allah Ağaxan müəllimə can sağlığı versin. Ağaxan müəllim mənim ustadımın ustadıdır. Və biz hamımız Ağaxan müəllimlə fəxr edirik. Çünki Ağaxan müəllim çox dəyərli bir sənətkardır, dəyərli bir ustaddır. Və hər zaman o kişinin ifalarından biz qidalanırıq. Və mən elə sizin efir vasitəsilə orada əyləşən o müsabiqənin yaradıcılarına da mən öz təşəkkürümü bildirirəm. Və orada oturan bütün jürilərimizə də, bəli, bizim gözəl sənətkarlarımıza da bir-bir ad çəkmirəm. Hamısına mən öz təşəkkürümü bildirirəm ki, bizim Nisbət balanı yəni dəyərləndirdilər. Təbii ki, o müsabiqə boyu orada repertuar seçimində mənim böyük rolum olub. Repertuar seçimi? Bəli. Çox vacibdir. Ən birinci, önəmlisi repertuar seçimidir. Və qəzəlini də orada özləri verdilər. Yəni, mən uşaqların hamısında dedim, Allah sizə səbir versin. Aa. İlk dəfə oxunan qəzəli çıxıb oxuyub orada, yəni, alqış qazanmaq böyük bir bəli. Sanki bir təcrübə idi. Yəni, ilk dəfə heç bir oxunmayan bir qəzəli, yəni, yeni bir gələn bir istedad bunu ifa edir. Bəli, və o birisi uşaqları da mən heç ürəkləri sıxmasınlar inşallah. Nə qədər 30 yaşları yoxdur, hər il inşallah özləri sınasınlar. Vacib deyir ki, muğam müsabiqəsi olsun. O qədər verilişlər var ki, o qədər müsabiqələr. Heç mən valla efirə çıxmamışdan demək olar ki, məni toylara erişənliklərini aparırdılar. İndi maşallah asandı tanınmaq o vaxtı. Biz demək olar ki, o iynə ilə gör qoza qaza gəlib bu səviyyə çıxmışıq. Amma sənətdəsiniz, zirvədəsiniz. Mən sevinirəm ki, bu cür sənətkarlar. Mən elə gəlir ki, bütün çətinliklərə, elə sizinə gələnlərə sənət bu dəqiqə, yəni öz necə deyərlər, əziyyətinə görə, bəhrəsini də görür. Əlbəttə bəhrəsini görür. Əziz tamaşaçılar, mən bir mətbəxə baş çəkeyim. Çünki mətbəximizdə bugün yəni tort bişirir. Və bu tort da əlbəttə ki, kimin qapısına gedəcək? Vallahi hələ ki deyə bilmərəm. Hələ Aygün bu tərəflərdə gəlməyib. Aa, burada nələr baş verir? Burada artıq bu... Buna Azərbaycan dilində glazur deyirlər də, bu glazurdur. Şokoladlı glazur. Hə, şokoladlı glazur.